Uzara iki nəfər. Uzara iki nəfər. Tez çıxırıq, çıxırıq, tez. Salam bəy. Uzar, uzar, hə. Uzara bir nəfər. Salam qardaş, yetərsiz. Uzara gəlsin. Hə, hə, hə. Tez sən öl. Sən öl. Tez sən öl. Sən öl. Gedirsiz də uzara. Oğlum, belə tanımıram sizi birinci dəfə görürəm. Söyüş qoyun. Hə, hə. Dəqiq gedirik. Razısınız? Düşürəm. Gözləyir, oturmayın. Bu sənin. Bu nədir? Silahdır da götür, bu da sənin. İki alətdir. Söhbətə gəldikdə dedim axı ucada iki nəfər lazımdır. Çatan kimi sən soxsan, gördüm ağrı söhbəti sən də götürürsən. Ay qardaş dedim uşağın üstünə düşdülər. Davam et. Nə qəyyət? Hə, bir dəqiqə, bir dəqiqə. Sən and içdin, sən də söyüş gördün. Harda görsən üzünüzə vuracaqsan. Götür. Bir dəqiqə, mən söyüş qoyma.